بالله من الشيطان الرجيم بسم الله الرحمن الرحيم لا حول ولا قوة إلا بالله العلي العظيم وصلى الله على سيدنا ونبينا وطبيب قلوبنا وشفيع ذنوبنا أبي القاسم المصطفى محمد صلى الله عليه وسلم وعلى الحسن والحسين سيدي شباب أهل الجنة وعلى علي بن الحسين وعلى محمد بن علي وعلى جعفر بن محمد وعلى موسى بن جعفر وعلى علي بن موسى وعلى محمد بن علي وعلى علي بن محمد وعلى الحسن بن علي وعلى المهدي المنتظر صاحب الزمان أما بعد عباد الله أوصيكم ونفسي بتقوى الله وإدامة التفكر ونظم أمركم بسم الله الرحمن الرحيم قل هو الله أحد الله الصمد لم يلد ولم يولد ولم يكن له كفوا أحد الله بندلري أول özümü sonra siz azizleri ilahi takvaya ilahi nizam intizama Allah beğenen şekilde düşünüp, Allah beğenen şekilde emel etmeye davet ve vesiyet ederim. Allah bizi tekvalı bendelerden karar versin. Azlarım, Aşura baresinde bir neyse kelime söz dememişten evvel, isteyirem bu geçen gece İngiltere'de baş vermiş bir insidet baresinde öz münasibetimi dini cahitden bildirin. Geçen gece İngiltere'de Azerbaycan seferliğine hücum olup ve Azerbaycan bayrağı indirilip orada İmam Hüseyin Aleyhisselam'ın adına güya bayrak bağlı. Bu bizim tarafımızdan, Azerbaycan müminleri tarafından, Azerbaycan ruhaniyeti tarafından bir mənalı şəkildə pis qəbul olunur. Bu özü İmam Hüseyin Aleyhisselamın Azərbaycanda Muharrem məclislərinə zərbə vurmaqdan başqa bir şey deyil. Bir propagandadır, bir fitnədir. Heç bir müştəydə, əgər müştəydlə bağlamaq istəsələr, həmin təşkilatın heç bir müştəydə belə tabiçiliyi yox deyil. Bizim bayrağımız her halde bizim için müqəddəsdir. Bizim bayrağımız üzerinde İslam rəmzi olan yaşıl rəngimiz var. Bizim bayrağımız şehitlerin qanıyla ucalıb. Bizim bayrağımıza şehitlerimiz bükülüb dəfn olunub. Ona göre heç bir halda Azerbaycan'ın bayrağı indirilib ayaqlar altına atıla bilməz. Bəs bayaq dedim. Bəzən bir müqəddəsatı vurmaqdan ötürü bir gözəl müqəddəsatdan istifadə edib onu vururlar. Güya Azərbaycan bayrağını endirməklə İmam Hüseyin bayrağın onun yerinə sancmaqla Azərbaycana, Azərbaycan şiyələrinə və müminlərinə bu hörmətsizlikdir. Belə vəhşilik bizim tərəfimizdən Azərbaycan müminləri bu fitnəyə getməyəcək və bunu pis deyirlər. Heç də bunu yaxşı qəbul etmirik. Ve onu da hiçbir yerle əlaqələndirmek düzgün değil. Yasir el-Həbib, hiçbir müştəyidə tabi olmayan, İngiltere'de oturmuş bir, özü de Xuddamun Mehdi, Mehdi xidmətçiləri adında bir təşkilatı var. Özü heç kimi tabi olmadan sadece fitnənin bir kökü ora gedib, bir onun da Azerbaycan'da belə deyək, bazarı tutmayacak. Yani müminler o fitnəyə getmeyecek. Bunu da səslənirəm Azərbaycan müminlərindəki bizim ora aidiyyətimiz, onların da bizə aidiyyəti yoxdur. Və bir dənə də ürək ağrısı ilə bir söz deyim ki, güya İmam Hüseyin məclislərinə ürəyin yanan şəxslər, bəzi şəxslər xaricdən oturub, adın qoyub dindar, adın qoyub ilahiyyatçı, heç bir dənə paylaşımlarında və təbliğatlarında bir dənə də dini nüans görünmür, ancaq Azərbaycanda hansı ruhani ki Allahın xalis dinin təbliğidir, onların şəkillərini qoyub, təhqiramiz ifadələrlə
onları cemaatin gözünden salmakla meşguldular. Bunların da inşallah Azerbaycan'da pazarı tutmaz. Bunların da tezliyle fitnesinin üstü açılar inşallah. İnşallah. Allah fitneden halkımızı, müminleri amanda saklasın. İmam Hüseyin meclislerini amanda saklasın. Amin. Muhammed Ali Muhammed'e bir salavat edeyim. Ama karşıdan Aşura günü gelir. Aşura günü hakkında yalanlar, yalan hadisler, kondarma sözler, bunların barisinde de ikinci hutbem inşallah. Aşura günü 10. gün demeydi. Hicri takvimi ayının Muharrem'in 10. günüdür. Bu güne Aşura deyilməyinin səbəbi o İmam Hüseyin aleyhisselamın Muharrem'i onu Aşura baş verir və Aşura Aşura adına məhşurlaşır. Amma sünni qardaşlarımızın mənbələrində yer tutmuş Ali Üməyyə Əməvilərin qondardığı bəzi şeylər var. Onlardan biri. Deyirlər, hədislərdə deyirlər, Aşura günü Allah Taalanın bəxş etdiyi möcüzə ilə dəniz yarılırdı Musa Peyğəmbərin. Üzünə dəniz saçan yardı Aşura günü. Deyəcəm, yalan. Onların yalanları deyəcəm. İkinci, Firon Musa Peygamber Firavun'un ordusunun elinden xilas olub Aşura günü. Firavun Aşura günü qərq olub. Hazreti Nuh Peygamberin gəmisi Cudi dağına Aşura günü oturub. Hazreti Yunus balığın qarnından Aşura günü xilas olub. Hazreti Adem'in tövbəsi Aşura günü qəbul olub. Hazreti Yusuf kardeşlerin attığı uydan Aşura günü xilas olub. Hazreti İsa Peygamber Subhanallah, dünyaya Aşura günü gəlib. Həmin gün səmaya yüksəlib. Davud Peyğəmbərin tövbəsi Aşura günü qəbul olub. İbrahim Peyğəmbərin oğlu İsmail Aşura günü dünyaya gəlib. Yaqubun oğlu Həzrəti Yusufin həzrəti, o həsrəti, gözləri açılmalı Aşura günü olub. Həzrəti Əyyub Aşura günü xəstəliyən şifa tapıb. Axırda deyilir Peyğəmbərin nəvəsi İmam Hüseyin də Aşura günü. Bu qədər ayran xarakterli hadisələr olanda bir dənə İmam Hüseynin şəhid olması gölgəyə düşmür mü? Əməvilər ziyarət-i aşurada oxuyuruq. Hada yavmun təbərrəkət bihi bəni Üməyyə. Allah lənə. Aşur, İmam bizə aşırdı. Həmin gündə o günü mübarək bilib bəni Üməyyə. Bu dediklərim hamısı bəni Üməyyənin qondarmasıdır. Bu əksin deyim. Şeyh Səbur, rəhmətullah əliq. İləlüş şəraidə və əmali kitabında Cibillə adında şəxsdən Cibillə Məkkəlidir, belə nəqlidir. Deyir, İmam Əli Aleyhisselamın qəlb dostlarının Meysəm-i Təmmar Allah rəhmət eləsin belə eşitdiyini rəvayət edir. Deyir, Allaha and olsun ki, bu ümmət öz Peyğəmbərinin nəvəsini Mühərrəm ayının 10-cu günü öldürəcək. Meysəm deyir, mənə ağam Əli deyir. Bunu Şeyh Sədub İləlüş şəraidə səhifəsində deyəcəm. Deyir, ağam Əli mənə dedi. Bunu da Cibillə rivayət edir Məkkədə. Deyir, Meysəm dedi, Aşura günü Peyğəmbərin balası İmam Hüseyni öldürəcəkdir. Bu iş Allahın elmində buyurulan qəti qəzalardandır. Yəni, bu hadisə mütləq olacaq. İmam Əlinin mənə öyrətdiyi elm əsasında mən bundan xəbərdar oldum. İmam mənə buyurdu, bütün yaradılmışlar, hətta çölün yırtıcı heyvanları, dənizdəki balıqlar, göydə uçan quşlar, Peyğəmbərin nəvəsini ağlayacaq, günəş, ay, ulduzlar, göy, yer, insan və cinlərin mömin olanları, səmalardakı bütün mələklər, Rizvan mələyi, cənnətin mələyi, Malik, bütün qoruyucu mələklər, göy və ərşi qoruyan mələklərin hamısı İmam Hüseyinə ağlayacaq. Meysəm dedi, Allaha şərik qoşanlara, Yahudi, Hristiyan və məcusilərə Allahın lənəti vacib olduğu kimi İmam Hüseyni də öldürənlərə Allahın lənəti vacibdir. Allah! Cibillə deyil, Meysəmə insanlar necə İmam Hüseynin şəhadət günü, bərəkət günü biləcəkdir deyə soruşdum. Deyir, dedim, Meysəm, sən deyirsən, o günü mübarək biləcəklər bəzi insanlar. Cibillə soruşur. Deyir, Meysəm dedi, dedi, özləri uydurduqları bir hədis əsasında. Ağam Əli İslam mənə qəbər verir. Aşura günü
Adem'in tövbesinin kabul olduğu gün olduğu diyecekler. Ancak Adem'in tövbesi Zilhicce ayında kabul olur. Aşura günü yok. Diyecekler Davud'un tövbesi kabul olur. Davud'un tövbesi Zilhicce ayında kabul olur. Onlar diyecekler Yunus balığın karnından Aşura günü xilas olur. O Zilqa'da ay xilas olur. Diyecekler Nuh'un gemisi sahilə yanaşıb Aşura günü. O Zilhicce ayının 18-ci olur. Bəni İsrail xilas olub dənizdən Musa peyğəmbərin üzünə dəniz yarılır, o Rəbiüləvvəl ayında olub. Deyəcəklər, ey cibillər, həqiqətən İmam Hüseyin əleyhissalam qiyamət günü Seyyid-i Şühəda və səhabələrindən olan şəhidlər və digər şəhidlərdən üstün olaraq gətiriləcəklər, ey cibillər, bax səma və dənizlər günəşə qədər qan kimi qırmızı rəngdə boyandığı zaman bil ki, şəhidlər sərvəri İmam Hüseyin əleyhissalamın qətrə yetirilir. Ey cibillər və cibillə deyil, bu deyilənlərin şahidi olduğunda ağlayaraq dedim, and olsun Allaha ki, ağamız İmam Hüseyin əleyhissalam qətlə yetirildi. Şeyh Sədiqun ilə müşahidə cild 1 səhifə 220-di, bab 162. Əmalidə məclis 27, rəqəm 1, Bihar Ənvarda cild 45 səhifə 203. Ha belə bəzi kitablarda qeyd edirəm. Bəs niyə deyirlər Musa Peyğəmbərin üzünə dəniz yarıldığı günü Aşura günüdür? Niyə bu vaxta qədər şahid olmamışıq ki, Yahudilər həmin günü bayram keçirsinlər? Demirlər İsa Peyğəmbər həmin gün doğulub və həmin gün asımana gedib, niyə Aşura günü xristiyanlar bir təpki vermir, bir qeyd eləmirlər? Ali Üməyyə bunların hamısını gətirdilər ki, İmam Hüseyn əleyhissalamın Aşurasına kölgə salsınlar. Və İbn-i Kəsir, Əl-Bidayə və Nihayə əsəri 8-ci cild 6-cı fəsildə belə bir söz gəlir. Deyir, Şamdakı rafizi və şiyələrin düşmənlərinə gəlincə, onlar da Aşura günündən tam tərsi bir adət ortaya çıxardılar. Bunlar da Aşura günündə bəzi paxır növlərini bir yerə qatıb, bişirər, yuyunar, qoxu sürünür, ən gözəl paltarların giyər, Aşura günü sanki bayram kimi yemək pişirib, sevinc və fərəhlərini ortaya qoyarlar. Belə etməklə rafizlərin təs bir hava meydanına gətirmək və onların onlara qarşı olduqlarını göstərmək istəyənlərdir. Şamda belə bir mühit yaranır. Muaviyə, Yəzid hakimiyyəti belə bir iş gördü. Hədis qoydular ki, Peyğəmbər buyurur, Aşura günündə, Məhərrəm ayında o qədər hadisa baş verir. Səhər-səhər qusul eləyin, bayram qusul eləyin. Ağ paltarlarınızı giyin, ətir vurun, və ən gözəl yeməklər bişirin, Aşura günü. Özdə nə bişirin? Taxıl bir hədik, Aşura hədik. Bəni Üməyyənin çıxartdığı oyundur. Aşura günü sevincə qalır. Hədik bişirin və paylayın cəmaata. Niyə görə deyir Peyğəmbər belə buyurur? Axı bizim hədisləri görməmişikmi? Peyğəmbərimiz buyurur, Ümmü Sələmə anamızdır. Deyir Peyğəmbərimiz mənə bir qarurə verir, şüşə verir, içində torba. Dedi Ümmü Sələmə, bu şüşəni sənə əmanət qoyuram. Haçan gördüm bu şüşə qızıl qana boyanıb, qan rənginə boyanıb bu torba, bil onda mənim balam İmam Hüseyni qətlə yetirir. İmam Hüseyn əleyhissalam Mədinədən qalxıb köç etmək istəyəndə nənəsi Ümmü Sələmə gəldi kəsdi İmam Hüseyni qarşısında. Oğul getmə Mədinə. Həzrət gəldi dayandı nənəsinin qarşısında. Dedi nənə, babam Peyğəmbər mənim ölümümü sənə xəbər verir. Mən burada da olsam öldürüləcəm. Babam sənə bir şüşə verir, dedi belə. Dedi, al bir şüşə də mən verirəm, bir qarurə də mən verirəm. Bunu da qoy babam Peyğəmbərin verdiyi şüşənin yanına, içində torpaq var. Bu torpaq qanı dönəndə bil ki, mən şəhid olmuşum. Mədinədə İmam Hüseynin ilk əzadarı Ümmü Sələm olub. Aşura günü, Aşuranın əsrində bir də gördülər Peyğəmbər evindən Ümmü Sələmə düşdü Mədinənin küçələrinə. Vah Hüseyna, vah Hüseyna dedilər Ümmü Sələmə, nə olub? Dedi, Peyğəmbər və Hüseyn verən torpaqlar qanədir. Mənə demişdilər, indi Hüseyn şəhid olub. Peyğəmbərimiz özü əvvəlcədən xəbər verdiyi bir müsibətə həmin gün üçün deyərmi bayram edeyim? Əzlərim, Aşura günü oruç tutmaq bidətdir. Əməbilərin ancaq Aşuradan insanların diqqətini ayırmaq üçün oruç tutmaq.
hədiyyə bişirib paylamaq. Bunlar Əməvilərin sünnəsidir. Aşura günü fəqət və fəqət matəm günüdür. İmam rivayət edir, buyurur, hər kim aşura günü işlərin tətil edir, həmin gün işin qoya yerə və həmin gün özü üçün matəm günü qərar verə, Allah həmin qiyamət günün onun üçün şadlıq günü qərar verir. Aşura bizim üçün matəm günüdür. Aşura bizim üçün ağamız İmam Hüseynə ağlamaq günüdür. Aşura bizim üçün qəm-qüssə günündən başqa bir şey deyil. Allahın andırımızda cilalı örmətinə aşuranı, aşura düşmənlərinin şərindən amanda saxlasın. Allah bizi aşuranı dərk edənlərdən qərar versin. Allah bizdən qabaq İmam Hüseynə gözəl aşura keçirdənlərin ruhun bu aşuradan şad eləsin. Allah bizi aşura mərasimində müvəffəqlərdən qərar versin inşallah. Allah andırımızda cilalı örmətinə zamana imamının Huzurunda bu məclislərimizi qəbul eləsin, dünyamızı, ahirətimizi abad eləsin. Allahın rəhmətinə cəlal hörmətinə, Allah bizə Ərbəyin ziyarəti nəsib eləsin. Allah İmam-ı Zaman əleyhissalamın zuhurun təcili bizə zuhur əməli çəkildə azunlardan qərar versin. İmam Hüseyin aşiqlərinin, hacətlərinin rəba dərdlərinə də layiq olsun. Bismillahirrahmanirrahim. İnna a'tayna kəl-kəvtər. Və sadəqə rabbikə vəl-xəlin nişaniyyəkə huvəl abdər. Sadəqəllahu aləyhi. Danışılan sözlərin, danışanın ve işlərinin qəlbində təsir qoymalıdır ki, Muhammed Ağa Muhammedin cəmal-i kəmalına sələvaz içirir inşallah.